Şirvanda ağır yol nəqliyyat hadisəsi baş verib. Kanal 13 xəbər verir ki, hadisə ötən gün Şirvan şəhəri Gülbalaş Xvalolu küçəsində qeydə alınıb. Belə ki, yüksək sürətlə hərəkət edən 90TB063 dövlət nömrə nişanlı avtomobil idarə etməni itirərək, yaxınlıqda yerləşən paltar dükkanının hasarına, oradan isə VAZ-2107 markalı 90NK856 dövlət nömrə nişanlı avtomobilə çırpılaraq dayanıb. Qəza nəticəsində Mercedes markalı avtomobildə olan 2 nəfər, Quliyev Sadiq və Valihzadə Ümid Ülvi oğlu isə aldığı xəsarətlərdən Şirvan şəhər mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı Şirvan polis idarəsində araşdırma aparılır. Thank you.